Ötən günlərdə Təbriz şəhərinin şagirdləri arasında türk dilində çox sayda kitabların paylandığı bildirilir. Məlumata görə azərbaycanlı fəallar kitab paylanmayan məktəblərdə şagirdləri kitablar çatdırıblar. Fəalların bu hərəkəti azərbaycanlı şagirdlər və onların valideynləri tərəfindən böyük rəğbətlə qarşılanıb. Güney Azərbaycanda yeni dərs ili və beynəlxalq ana dili günü ərəfəsində bir çox mədəni tədbir, o cümlədən kitab paylama kampaniyası həyata keçirilir. Bu il kampaniya daha ciddi və geniş şəkildə davam etdirilir.